Regional tərəfdaşlarının inkişaf layihəsinin üçüncü tədbirini həyata keçiririk. Birinci tədbir Şəki Zaqatala İqtisadi Zonasında, ikinci tədbir Lənkəran Astara İqtisadi Zonasında, Şəki və Lənkəran şəhərlərində baş tutmuşdur. Üçüncü tədbir isə Quba Xaçmaz İqtisadi Zonası Xaçmaz şəhərində baş tutur. Bugünkü tədbirdə 300-ə yaxın iş adamı iştirak edir. Biz paytaxtdan 80 sahibkarla gəlmişik Xaçmaza və 220-230 sahibkar da Quba Xaçmaz İqtisadi Zonasından qatılıb. Tədbiri keçirməyimizə əsas məqsədimiz region və paytaxt sahibkarlarını bir araya gətirmək, onların networkingini, onların biznes münasibətlərinin formalaşmasına dəstək olmaqdır. Region sahibkarlarımızı məlumatlandırmaq istəyirik ki, maliyyə kanallarına necə daha rahat çıxa bilərlər, maliyyəni necə daha rahat əldə edə bilərlər. Məqsədimiz budur. Növbəti layihəmiz Gəncə Qazax İqtisadi Zonasında, ondan sonra deməli işğaldan azad olunan ərazilərimizdə və sonra isə Naxçıvan Muxtar Respublikasında başlayacaqdır. Kodya sahibkarların arzularının reallaşdırılmasına dəstək olur.